Salam, hər vaxtınız xeyir olsun əziz izləyicilər. Deməli bu günləri mövzu sınağına baxacağıq. Sınağın hərlərinə keçməmişdən qabaq bir şey vurğulamaq istəyirəm. Onlayn hazırlaşmaq istəyən şagirdlər müraciət edə bilər. Dərslər həm fərdi keçirilir, qrupla keçirilir. Yəni kim istəsə, necə istəsə deyə bilər. Amma adətən fərdi keçirilir. Çünki fərdi uşaqlar daha çox üstünlük verirlər. Və bəzi şagirdlər bildirir ki, onlayn sistemdə öyrənə bilmirik. Yəni götürə bilmirik, amma mən belə bir şey demək istəyirəm. Normal internetiniz varsa, yəni öyrənmək çətin deyil. Ənənəvi də məkan, zaman belə deyək problemləri var, amma onlayn da bu problemlərin heç birisi yoxdur. İstədiyiniz zamanda qoşula bilirsiniz və onlayn mühitin bir çox özəllikləri də var. Düzdür, ola bilər ki, yorucu olur, amma yenə deyirəm, istirahətinizi və dərsə ayırdığınız vaxtı düzgün bölüşdürsəniz, bu sizə mane olmaz. Aha, deməli, keçək misalımızın hərlərinə, görürsünüz, misalımız ümumi sınağımız idi, daha doğrusu mövzu sınağımız idi və bir aylıq layihəmizin yekun olaraq bu sınağı mən təşkil eləmişdim. Deməli, misalımıza deyir, x-4-ün kvadratı bərabərdir, 3 vur modulda x-4 plus 4. Deməli, bunu belə yaza bilərik daha. Bu kvadratı belə yaza bilərik mi? Baxın. Belə yaza bilərik də modulda x-4-ün kvadratı. Çünki mötərizə modulda kvadrat kimi yaza bilərik. Çünki zaten kvadratdan da müsbət çıxır. Bərabərdir 3 vurulsun modulda x-4 plus 4. İndi buradan görürük ki, x-4 eynidir. Onun üçün x-4-də bir t deyək. X deyək, yox t deyək. x-4 modulda bərabərdir bir t deyək. Gətirib yerinə qoyanda t kvadratı. Bərabərdir 3t-4 3t-4 buradan t kvadratı çıxılsın 3t-4 bərabərdir 0 buradan da vt görə t1 bərabərdir üstə qədər olur bu çıxaq olur Aha. t1 bərabərdir deməli qoyaq sonra işarələrin təyin edək T2 bərabərdir. Deməli, toplayanda əks işarə verməli. Toplayanda əks işarə verirsə, onda deməli bu mənfi olur. Mənfi 1, 4. Hasilə mənfi 4 toplayanda əks işarə bəli. Aha. Deməli, T1-imiz oldu mənfi 1, T2-imiz oldu 4. İndi gətirək, qoyaq yerinə. Harada qoyaq, burada qoyaq. X-4 bərabərdir. Bir mənfi 1-ə bərabər ola bilməz təbii ki, bu boy çoxluqdur. Çünki müsbət ədəd, mənfiyə bərabər ola bilməz. Sonra ikinci halda, bu birinci halımız olsun. İkinci halda modulda x-4 bərabərdir 4-ə. Bunu belə deyək, kvadrata da yüksələ bilərik, amma bir dəfə müsbətinə, bir dəfə mənfisinə bərabər eləyə tez geçsin. Deməli, x bərabərdir burada olur 8. İkinci halda, deməli, bu birinci hal olur. Daha doğrusu, gəlin A halı deyək. Olsun A halı, bu da olsun B halı. X-4 bərabərdir. Mənfi 4-də. Buradan alınır X bərabərdir 0. Deməli, kökümüzün biri oldu 8. Kökümüzün biri oldu 8. Biri də oldu 0. İndi bizə nə deyir? Kökülər hasilini tapın. Yəni, 8 vurulsun 0, bərabərdir 0. Və salam, cavabımız da oldu. Nə oldu? Oldu 0. Var mı? Bəli, C variantı. Keçək növbəti misalımızın həllinə. Aha, y böyükdür, x və x böyükdür 0 olarsa, ifadəsini sadələşdir. İfadəsini görürsün. Gəlin, bu ifadəni necə sadələşdirə bilərik? İlk öncə y-ə və x-ə bir dənə qiymət verək qalsın. Deməli, y-x, x böyükdür 0, x-ə, məsəl üçün, x bərabər də olsun 3, misal üçün. Və y-də x-dən böyükdür, y-ə də olsun deməli 4, y-4 olsa, y-3 olsa bizim şərtimiz ödənir. Hansı şərtimiz ödənir? Baxın, bu şərtini nəzərdə tuturam. Bu şərtimiz ödənir. Aha, x bərabərdir 3, y bərabərdir 4. 4 düşünmək. İndi gəlin kök altını necə deyək. Kök altını biraz sadəlik. Kvadratı açaq. Deməli, açan da olacaq birincinin kvadratı. Birincinin, ikincinin hansının iki misli. İkinci ifadənin kvadratı. Plus 4
kök altında x, y, aha, plus, plus, plus. Kök altında deməli birinci ifadənin kvadratı plus birinci neçəncinin hasilini kim istəyir? İkinci ifadənin kvadratı, yəni birinci ikinci ifadə dediyim bu ifadəni açıram mən. Bununla bunu açıram. Müxtəsər vermə düsturuna görə. Aha, plus y minus 4 kök altında x, y. Bərabərdir. Deməli indi gəlin onu sadələşdirmə aparaq. Bərabərdir. Deməli mənfi, mənfi 2 kök altında x, y, müsbət 4 kök altında x, y. Bunu hesablayanda olacaq nə? Deməli, x plus 2 kök altında x, y plus y. Üstə gəlinsin, kök altında. Bunları da bir hesablayanda, deməli, bununla bunu da bir hesablayacaq. Olacaq x. Deməli, çıxılsın kök altında 2 kök altında x, y, plus y. Aha, əla. Əla. Deməli, bərabərdir, bərabərdir. Deməli, bu kök altında x, plus kök altında y-in kvadratıdır. Kök altında y-in kvadratıdır. Üstə gəlir, bu da kök altında x minus kök altında y'in kvadratıdır. Bunu biraz uzun gedə bilər. Bunun daha belə deyək, qarşıqlığı olacaqdı elə o yolla desəydim. Hansı yolu nəzərdə tuturam? Baxın bura. Hansı yolu nəzərdə tuturam? Baxın, bizim bu düsturumuz var idi. Mən onu deyim, burada yazım, sonra sileceğim. Qarşı. Bugün bu düsturumuz var idi. A kvadratı üstə gəlsin B kvadratı bərabərdir. A plus B'nin kvadratı minus 2AB. 2AB. Baxın, bu düsturumuz var idi bizim. Bu ifadəni həmən düsturundan da tapmaq olardı. Nəyə bərabərdir? Amma qarşıqlıq olacaq və bəzi şagirdlər başa düşməyəcək deyə mən açıq yazmaq istədim ki, tam şəkildə sizə aydın olsun. Aha. Deməli, bu belə. İndi burada təbii ki, kvadrat olduğuna görə modulda çıxır. Bundan bir problemimiz yoxdur. Deməli, modulda kök altında x plus kök altında y üstə gələk. Modulda kök altında x çıxılsın kök altında y. X və y müsbətdir təbii ki. Biz x və y-ə nə demişdik? Baxın, x-ə 3, y-ə 4 demişdik. X-ə 3, y-ə 4 demişdi. Gəlin onu buradan yazaq. Deməli, x bərabərdir 3, y bərabərdir 4. Yəni, y x-dən böyükdür da bir sözündən və hər ikisi müsbətdir. Onu nəzərdə tuturam. Hər ikisi müsbətdir və y x-dən böyükdür. Qiymət verməmişdi görə bilərsə, amma qiymət verəndə daha rahat olur. Deməli, ikisi də müsbət olunca görə birinci mötəbi olduğu kimi qalacaq. Kök altında x plus kök altında y. Amma üstə gəlinsin. Baxın, diqqətlə fikir verin. Kök altında x minus kök altında y. X-ə 3 verəndə olacaq. Baxın, yazıb sonra sileceğim ki, yazacağım, izah edəcəm. Sonra silib bir dəfəlik yazacağım ki, aydın olsun sizə. Kök altında 3 minus kök altında y-in yenə 4 qoyandı. Təbii ki, kök altında ifadə kiçikdən, kiçik böyükdən böyük. Ona görə kök altında 3 minus kök altında 4-dən çıxanda mənfi olacaq. Ona görə biz qabağa bir dənə mənfi atacağıq ki, bizim şərtimiz doğrudur. Çünki bizdə əvvəldə şərt verilibdir ki, y x-dən böyük olsun və x-də böyük müsbət olsun. Ona görə nə edirik? Bu olduğu kimi qalsın. X, y və biz qabağa bir dənə mənfi atacağıq. Bir dənə mənfini atdıq mı? Atdıq. Bərabər. Bunu belə yazıram ki, tam şəkildə aydın olsun. Bərabərdir, bərabərdir. Yenə birinci tərəf olduğu kimi qalır. Plus kök altında y. Və mənfini içəri vuran üstə gəlinsin. Olur kök altında y minus kök altında x. Və salam x-lər gedir qalır 2 kök altında y-ə. X-lər gedir qalır 2 kök altında y. Görək belə bir cavabımız var mı bizim?
Bəli, C variantı. Əslində bu da belə. Siz belə də baxa bilərsiniz. Fərqi yoxdur. Keçək növbətimiz zamanı. 300-dən kiçik natural ədədlər içərisində 8-ə bölünüb 5-ə bölünməyənlərin sayını tapın. Deməli, birinci 8-ə bölünənləri tapaq. 8 300-dən kiçikdirsə 1-dən baxırıq da. Naturaldir, təbii ki, 1-dən baxırıq. Deməli, gəlin sayaq bunu. Yəni, bəzilərini deyək. 8, 16 oldu mu? Sonra 24 və s. Axırıncı da olur 296. Bunu necə bildim? Bunu da deyim. 8, 8 artır da, düzdür mü? Bizim tapdığımız 16, 8, 24 8-ə bölünməlidir. Deməli, 8-in misilləri də bu. 8-i 1-ə vururuq, 8, 8-i 2-ə vururuq, 16, 8-i 3-ə vururuq, 14. 8-in misilləridir. Və sonuncu rəqəmi tapmaq üçün 8-i 10-a, 20-yə, 30-a, 40-a belə vurmaq lazımdır ki, axırıncı ədədə tapalım. Misal üçün, 8-i 30-a vuranda 8 vurulsun 30, bərabərdir 24, 240. 8 vurulsun, məsəl üçün, 40. 4 dəfə 8-in 30, 320, 400, 300-dən böyük yanda. Deməli, 40-dan balaca olacaq. 8 vurulsun, neçə? 39, belə deyək. 2, 7, 3 dəfə 8, 27, 312. Aha, 8 vurulsun, 38. 8 və 8-in 64, 6 yadda 24, 30, gördünüz, 304, 300-dən böyük oldu. Deməli, 37-yə bıraq gəlin. 8 vurulsun, 37. 7 və 8-in 56, 5 yadda. 3 və 8-in 56, 5 yadda. 3 və 8-in 24, 5 də yadda 29, 296. Gördünüz, deməli, axırıncı 296-dır. 300-dən kiçik axırıncı ədəd 296. Yəni, bunu belə tapırıq. 8-in misilləri kimi baxıb tapırıq. 30, 40, 10, 10 niyə getim? Çünki 8-i sonra 0-a vuranda daha rahat olur. Gördünüz, 8-i 30-a vurdum, 340 ədə. 40-a vurdum, 320 ədə. Deməli, 30-dan 40-ın arasında bir ədəd var. Yəni, bunu da tapmaq çətin deyil. Aha, bunu tapmağın da yolunu dedim. Əla, deməli, 8, 16, 24, 296. İndi gəlin bunu ədədi silsili ilə tapaq. Deməli, ədədi silsili də bu, hər dəfə üstünə 8 gəlib. Deməli, D-miz D bərabərdir 8-ə, A1 bərabərdir 8-ə, A-N də, yəni sonuncu ədəd də bərabərdir 296-ya. Biz 8-də bölünənləri tapırıq da. Deməli, düsturumuz nətər idi? A-N 200 96 bərabərdir. A1 üstə gələ N-1 vurulsun D-yə. Yəni, 8 vurulsun N-1-ə. Buradan 8 vurulsun N-1. 296-dan 8 çıxanda nə qalır? 288. Buradan N-1 bərabərdir. Deməli, 37-yə. N də bərabərdir 38-ə. Aha, deməli 8-ə bölünən 38 dənə ədədimiz var. Yəni, 300-dən kiçik. Natural ədədlərsə 8-ə bölünənlərin sayı oldu. Neçə? 38. 38 yoxsa... Yox, 37 olmur, bu. 36 olur. 36 düşürdü. 288 8-ə bölünəndə 36 düşməlidir. Bölək 8, deməli 3 dəfə 8-in 24... 8-dən 4-ün 4-ü 48, 6 dəfə, bəli, 36. N də bərabərdir 37-yə. 37. Deməli, 300-dən kiçik natural ədədlər içərisində 8-ə bölünən 37 dənə ədədimiz var. Bu əla, bu getdi. İndi bizə deyir ki, 5-ə bölünməyənlərə sayıram. 5-ə bölünmək üçün sonu ya 0 olmalıdır, ya 5 olmalıdır, düzdür mü? Və 8-i baxırıq da, nəyə vursaq sonu 0 və 5 olur. 5-ə vursaq, 10-a vursaq, 15-ə vursaq, 20-yə vursaq. Deməli, bu 5-5 artacaq. Yəni, 8-i 5-ə vursaq. Deməli, 8-i 5-ə vursaq, 5-ə vursaq, 10-a vursaq, 15-ə vursaq, 20-yə vursaq, sonra 15-20, 5-10, 15-20, 25-ə vursaq, 30-a vursaq, 35-ə vursaq,
Yəni burada məqsəd nədən ibarətdir? Deyir 5-ə bölünməyənlər sayıdır. Bu 300-ə qədər ədədlər var ki, bu 5-ə bölünür. Həm 5-ə bölünür, həm 8-ə bölünür. Da belə deyək. Həm 5-ə bölünür, həm 8-ə bölünənlər sonu 5-ə bölünməsi üçün sonu 5-10 qurtarmalıdır. Və misal üçün, baxın, 40 həm 5-ə bölünür, həm 8-ə bölünür. Amma bizə 5-ə bölünməyənlər lazımdır. Ona görə bunu hər dəfə 5-ə vurasıq. Yəni 5-i 8-ə vurasıq, 40, 8-10-a vurasıq, 80 və s. Belə davam edəsiz. Ta ki, bunların hansısı 300-dən kiçik olana qədər. 300-dən kiçik olana qədər. İndi gəlin 35, axırıncı 35-də 35-i vururuq 8-ə. 8 dəfə 5-in deməli 44 ya da 24, 28, 280. 35, 40-ı vuraq. 40 vurursun 8. 8, 0, 0, 4 dəfə 8, 320. Gördünüz, olmadı. 40 olmadı. Deməli 35-ə qədər olacaq. Yəni, bir daha izah edirəm. Yəni, bir daha izah edirəm. 300-dən kiçik natural ədədlər hissəsini 8-ə bölünəni tapdıq. Bu, aydın məsələdir. İndi, baxın, 8-ə bölünənlər içərisində 5-ə bölünənləri necə tapırıq? 8-i nəyə vursaq, sonu 0 və 5 ilə qutaraq. 5-ə vursaq, 10-a vursaq, 15-ə vursaq da düzdür. Misal üçün, 5-i, 8-i 5-ə vuranda 40 edir. 40 həm 5-ə bölünür, həm 8-ə bölünür. Deməli, birdən 300-ə qədər ədədlər içərisində olan 40 ədədini götürməyəcəyik. Sonra 10-a vursaq, 80 edir. 80-i də götürməyəcəyik. 15-ə vursaq, yenə də 5-ə bölünən, onu da götürməyəcəyik. Və nəhayət, bu nə vaxta qədər davam edir? 300-ə qədər olan ədədlər içərisində davam edir. Misal üçün, 35-i 8-ə vurduz, gördünüz. 300-dən kiçik oldu. Amma 40-a vuranda 300-dən böyük oldu. Deməli, 5-ə bölünməyənlərin sayı nə qədərdir? 1, 2, 3, 4, 5, 6, 7 dənə. Məsələn, deməli, neçə dənə oldu saydıq? 2, 4, 6, 7 dənə. Deməli, bu 37 idi. Və 5-ə bölünənləri çıxdıq yerdə qaldı 5-ə bölünmək. Yəni 37. 37 çıx 7 bərabərdir 30. Bu misillərdir. Baxın, bunlar misillərdir. Bunlar misillərdir. Mən misilləri tapdım. Cavabımız olduğunda 30Y variantı və salam. Keçdi. Kəsinin sürətini üç dəfə azalsa ki, bu tiplərdə adətən yerini ədəddə qoymaq olar, eksiklikdə qoymaq olar. Gəlin ədəd qoyaq. 6 bölünsün, 2 bərabərdir 3. 6 bölünsün, 2 bərabərdir. Bu olsun bizim kəsim. Deyək, sürətini 3 dəfə azaltsaq. 6-nı 3 dəfə azaltsaq olur 2. Məxrəcini 3 dəfə artıraq olur 6. Bərabərdir. Nə olur bu? 3-də 1. Deməli, kəsinin qiyməti necə dəyişir? 3 idi, 3-də 1 oldu. Neçə dəfə? Nə oldu? 9 dəfə azaldı da. 9 dəfə azaldı bölürsən. 3 bölək 9 bərabərdir 3-də 1. Bəli, 3-də 1-dir. Deməli, 9 dəfə azalır. B variantı. Sonra ABC cəmini tapın. Deməli, burada nə edirik? Yəni, ABC-ni açsaq, cavabımız alınmalıdır. Gəlin, baxaq. O 100A plus 10B plus C bərabərdir 99A plus 9B plus 9. Demə 99A-nı da atırıq sola, 9B-ni də atırıq sola. Olur 100-dən 99-un A plus B plus C bərabərdir 9-a qarşım burada. Elə bizdən A plus B plus C-ni soruşur dedi. Vəssalam. A plus B plus C-də bərabərdir 9-a. C variantı. Keçdi. Z kompleks ədədi üçün bərabərliyi verilmişdir. Real Z plus im Z ifadəsini istəyir. Yəni, Z ifadəsinin həqiqi hissəsində, xəyali hissəsinin hasilini tapın. Onu demək istəyir. Biz də bilirik ki, kompleks ədədlərdə onu demişəm. X, Z nəyə bərabərdir? Z bərabərdir X minus Y. Və yaxud da A plus B-yi fərqi yoxdur. Yəni, bu formadadır. İndi gəlin yerinə yazıq. 2 vurulsun Z-in yerinə. X minus Y bərabərdir. Z üstü xəttə Z-in qoşmasıdır. Qoşma nə idi? Həqiqi hissələr eyni, xəyali hissələr işarəsində fərqlənirdi. X minus Y çıxılsın 3. Deməli, buradan açıqsın. 2 kez üstə gəlinsin. 2 Y 2 üstə gəlin. 2 Y bərabərdir. Bərabərdir. Minus 3 bu formada olmalıdır. Bərabərdir deməli. X minus Y minus 3. Aha.
İndi gəlin bunu biraz səliqəyə salaq. 2 kis üstə gəlinsin. 2 i y bərabərdir. Deməli x minus 3 minus i y. Həqiqi hissələr və xəyali hissələrin bərabərliyini götürürük. Yəni deməli 2 kis bərabərdir x minus 3 və deməli burada i-ni itirmişəm, deyirəm, nəsə səhv gəlir. Burada i də var. İ itif də burada. İ də var. Plus i. Plus i. Aha. Burada plus i olur. Və belə olan halda nə olur? Belə olan halda gəlin bu tərəfdən də biraz sadələşdirək. 2 kez üstə gəlinsin. İ-ni çıxartsaq. Olacaq 2y minus 1. Bərabərdir. X minus 3. X minus 3 minus i y. X minus 3 minus i y. Bəli, yenə deyək, dediyim kimi, həqiqi və xəyali hissələri bərabərləşdirək. Deməli, həqiqi hissələr 2 kez bərabərdir. X minus 3. Xəyali hissə 2y plus 1 bərabərdir mənfi y-ə. Deməli, buradan x bərabərdir olur 3. Buradan da y bərabərdir nə olur? Mənfi 3-də 1. Və bizdən nəyi soruşurdu? Bizdən həqiqi və xəyali hissələrin hasilini soruşurdu. Z bu formada olursa, baxın, diqqətlə fikir verin. Z bu formadadırsa, onun həqiqi hissəsi x-dir, xəyali hissəsi də y-dir. Və bizdən də real Z vurum Z, yəni həqiqi hissə vur xəyali hissəni istəyir. Həqiqi hissə dedi, 3-dür, xəyali hissə də mənfi 3-də 1-dir. Bunların hasilini istəyir. Yəni 3 vurulsun, mənfi 3-də 1 istəyir. 3 vurulsun, mənfi 3-də 1. Mənfi vurulsun. Mənfi oldu da bu. Bərabərdir, bu da olur mənfi 1. Yox, müsbət 1. Bu da olur müsbət 1. Və salam, cavabımız da olur 1. 1 var mı? Baxaq görək. Bəli, Y variantı. Y variantı. Və salam, bu da belə. Götürə bilərsiniz, baxa bilərsiniz. Sonra, təhlilin köşkləri cəmdən. Baxın, burada... Neyini edilərik? Demək, bax, x kvadratı minus 2x var. X kvadratı minus 2x var. X kvadratı minus 2x var. X kvadratı minus 2x-ə 1 t desək. X kvadratı minus 2x-ə 1 t deyirəm. Onda kvadrat olur t kvadratı. Minus 2 vurulsun. T plus 1. Minus 1 bərabərdir 0. T kvadratı minus 2t sıxılsın. 2 çıxılsın 1 bərabərdir 0. T kvadratı minus 2T çıxılsın 3 bərabərdir 0. Buradan VT görə T1 bərabərdir 1. T2 bərabərdir. T2 bərabərdir 3. Buradan da işarəsini təyin edəndə deməli olur belə. Mənfi 1 olur. Çünki toplayanda əskis işarə verməlidir. Aha, deməli T1 və T2-ni tapdıq. İndi gətirib yerinə yazaq. Təbii ki, x kvadratı minus 2 kez. Minus 2 kez. Bərabərdir mənfi 1-ə. X kvadratı minus 2 kez. Üstə gəlir 1 bərabər 0. Burada x minus 1-in kvadratı da. Burada x minus 1-in kvadratı bərabər 0. X bərabərdir 1-ə. X bərabərdir 1-ə. Deməli, indi həm də x kvadratı minus 2 kez x kvadratı minus 2 kez bərabərdir 3-ə. X kvadratı minus 2 kez minus 3 bərabərdir 0-ə. Bərabərdir sıfıra. Buradan da təhlilin köşkləri cəminə verir. Elə buradan açıq şəkildə görsənir daha. Təhlilin köşkləri cəminə verir. X kvadrat minus 2x minus 3 x1 plus x2 bərabərdir 2-ni verir. Burada da x bərabərdir 1. 1 plus 2. 1 plus 2 bərabərdir 3-ə. C variantı.
İndi deyə bilərsiniz ki, orada kvadratik şəkildə göstərdik, burada belə göstərdik. Birinci ifadənin iki bərabər kök olduğuna görə biz elə göstərdik. Gəlin, indi əgər ikinci ifadəni diskriminantla hesablayaq, köklərini tapaq. Deməli, olur x kvadratı. X kvadratı minus 2 kez minus 3 bərabərdir 0. Diskriminant bərabərdir. Diskriminant bərabərdir. Deməli, 2 1 plus 3 bərabərdir 4-ə. X1 bərabərdir. Deməli, 1 plus minus 2. X1 bərabərdir mənfi 1. X2 bərabərdir 3. Kökləri cəm oldu 2. Kökləri cəm oldu 2. Bunu bir deyəni, 2 bərabər kökü var, 1 kökü var. X bərabər 1 mənfi 1. 0 üstündə 3 3. Yəni C variantı, hər halda C variantı. Yəni hər bir halda C variantı. Limit T yaxınlaşırsa 0-a 1 plus T. Bunu ikinci görkəmdə limit kimi eləyirik də. İkinci görkəmdə limit nə tər idi? Deməli limit T yaxınlaşır 0-a 1 plus T. 1 bölünsün T. Bu formada yazmalı. Bunu da nəyə vursa 5 bölü T eləyir. Təbii ki 5-ə bu ifadə yeni verir. Bu ifadə yeni verir. Yeni. Y 5 ilə olduğun kimi qalır. Y üstü 5. D variantı. Sonra ifadəni cəbri şəkildə göstərin. Aha. Gəlin cəbri şəkildə göstərin. Görək nə alınır. 2i üstə gəlinsin. İ üstü 2016 minus 1. Deməli, misal aydın şəkildə görsənir də 2i üstə gəl. İ üstü 2016 minus 1. İndi bu 2i üstü hesablayaq. Bu necə hesablayaq? Gəlin belə baxaq. İ üstü 1. Deməli. İ üstü 1 bərabərdir İ-yə. İ kvadratı bərabərdir mənfi 1-ə. İ kubu bərabərdir mənfi İ-yə. İ üstü 4 bərabərdir 1-ə. Hər dəfə İ-yə vururuq da elə bil ki, İ üstü 5 bərabərdir İ-yə. Gördünüz ki, 5-ci də əvvələ qayıtdı. Mən bunu bir dəfə də izah eləmişəm, yenə deyirəm. Yəni, buradan belə nəticəyə gəlmək olur ki, bu ifadə 4-cüyə qədər 5-cidə üçü təkrarlanır. Yəni, ilk 4 dənədən bir təkrarlanır. 5-ci də əvvələ qayıdır. Ona görə üstü 2016-nı 4-ə böləcəyik və qalığı tapacağıq. Qalıq da İ-nin üstünə gətirib hesablayacağıq. Gəlin, baxaq. Elə bil ki, bu bilirsiniz bir növ nəyə oxşayır. O, biz tapırdıq, misal üçün, 2 üstü deyirdik, məsələn, 2 üstü 45 hansı ədədlə rəqəmlə qutarır. Baxın, o tipdə bir misaldır bu da. İndi bunu silim, bunu göstərdim sizə. Bunu silim, bizdə yer geniş olsun. Deməli, 4 dənədən bir təkrarlanır. 2016-nı bölürük 4-ə. 2016 bölək 4-ə. İndi burada bir şey də var, onu da dedim sizə. 5 dəfə 4-ün 20. 0, 1, 0, 6, 4. 4 dəfə 4-ün 16, 0. Dediniz, gördünüz, qalıq qalmadı. İndi burada belə bir sual yaranır ki, bəs qalıq qalmayanda necə götürürük? Mən o bayaq gün yazım bura. İ üstü 1 bərabərdir İ-yə. İ kvadratı bərabərdir mənfi 1-ə. İ kubu bərabərdir mənfi İ-yə. İ üstü 4 bərabərdir 1-ə. İ üstü 5-i də yazım, göstərim yenisilərə. Bərabərdir İ-yə. Əvvələ qayıtdığına görə, ona görə 4 dənədən bir təkrarlanır və bu yazılır. İndi baxın, dedik ki, 4-ə bölüb qalığı tapırıq. Baxın, 4-ə böləndə qalıqda nə ola bilər? 0 ola bilər, 1 ola bilər, 2 ola bilər, 3 ola bilər. 4 ola bilməz təbii ki. Bunu ta ki, natural ədədlərdən bilirik ki, 4 ola bilməz. Ona görə qalıqda 0 alınırsa, qalıqda 0 alınırsa, baxın, bu götürüləcək. İ üstü 4 götürüləcək. Qalıqda 1 alınanda bu, İ üstü 1. 2 alınanda İ kvadratı, 3 alınanda İ kubu. 0 alınanda, təbii ki, 4 alına bilməzsə, 0 alınanda isə İ üstü 4 götürüləcək. Və salam. Deməli, İ üstü 2016 nəyə bərabərdir? 1-ə bərabərdir. Aha, əla. Deməli, buradan bərabər qoyaq, yazaq. Deməli, 2i, 2i,
üstə gəlinsin, bir çıxılsın, bir. Birlə də bir gecə qalacaq 2i. Deməli, yadımıza saxlayırıq. Sürətdə qaldı 2i. Bunu siləyik. Bunu da siləyik. Bunu göstərdim. İndi gəlin i üstü 2020-ni hesablayaq. İ üstü 2020. 2020. Deməli, bərabərdir, bərabərdir. Yuxarıda qalmışdı 2i. Aşağıda aynı hesablayaq. Bölünsün 4-ə. Bölünsün 4-ə. Nə düşür? 5 dəfə 20. 0, 2, 0, 20-də 4, 5 dəfə. Yenə də qalıq nə alındı? 0 alındı. Deməli, yenə də bu 1 olacaq. Deməli, 1 plus i üstü 19-u gəlin hesablayaq. İ üstü 19. 19 bölünsün 4-ə. 19 bölək 4-ə. Nə düşür? 4 dəfə 4-ün 16, 3. Deməli, i kubu. İ kubu nəyə bərabər idi? İ üstü 1, i-yə. İ kvadratı mənfi 1-ə. İ kubu mənfi i-yə. 1 plus. Deməli, 3 i kubu da olur mənfi i. Deməli, üst, mənfi olduğuna görə bu müsbət olur mənfi. Aha, 1 minus i. İndi bunu neynəyəcəyik? Cəbri şəkildə göstərmək üçün bunun yolu necə idi? Kəsirin məxrəcini qoşmasına vuracaqdıq. Gəlin qoşmasına vuraq. Deməli, 2i vurulsun 1 minus i. 1 minus i. 1 plus i. Aha, yuxarına vuranda olacaq nə? 2i. 2-nin i-yə vuranda 2 kvadrat. İ kvadratın mənfi olduğuna görə minus 2. Oldu mu? Aşağıda nə olacaq? Deməli, 1 minus i, 1 plus i. A çıx, bir A plus bir A kvadratı çıxılsın B kvadratı. Yəni, 1-in kvadratı 1 çıxılsın i-nin kvadratı. İ kvadratı üstə gələk olduğuna görə olur, üstə gələk 1. İ kvadratı mənfi 1 olduğuna görə mənfi mənfi edər olur plus. Deməli, bərabərdir. 2-nin çıxardanda qalacaq i minus 1 bölünsün 2. 2-lər gedəcək qalacaq i minus 1. Görək belə cavab varmı? İ minus 1. 9-cu da olur Y variantı. Yox, Y variantı 1 minus idi. İ minus 1 lazımdır bizə. Bəli, A variantı. A variantı. Cavabı da tapmaq məharət tələb edir. Ona görə ehtiyatlı olmaq lazımdır. Aha, keçdi. ABC üçbucağında AD tam bölən DY, YS-yə perpendikulyardır. AB 8-i, SABD 16 köhdük olarsa DY-ni tapın. Bunu belə də bilərik. Necə də bilərik? Necə də bilərik? Deməli, D-dən AB-yə bir dənə perpendikulyar çəksək. D-dən AB-yə bir dənə perpendikulyar çəksək. Baxın, bu alfadır. Bu da alfadır. Ona görə. D-dən bir dənə perpendikulyar çəksək. Belə bir perpendikulyar çəksək. Çəkdikmi? Çəkdik. Bu da olur 90 dərəcə. 90 dərəcə oldu mu? Oldu. Deməli, bura bir K deyək. Bura bir K deyək. Bura bir K desək. Deməli, DK, DY-yə bərabər. Niyə görə? Çünki tənbölən çəkilibdir. Alfa, alfa, A bucağından tənbölən çəkilib. Onun üçün DY-yə perpendikulyar, DK-yə perpendikulyar bərabər olur. Və bizə də ABD nəyə bərabərdir? ABD 16 köhdü 2 idi daha. 16 köhdü 2 idi. Ona görə bura yazaq 16 köhdü 2. Yəni, bu sahə 16 köhdü 2. 16 köhdü 2. Və AB-ni də 8 veribdir. Bu da olsun 8. Və biz ABD-nin sahəsini S, A, B, D nəyə bərabərdir? AH bölünsün 2. AH bölək 2. Yəni 16 kök altında 2 bərabərdir. A var mı? Var. H yoxdur. DK-nı tapmalıyıq biz. DK-mız H-dır. Yəni bura H-dır. H tapmalıyıq. Vurulsun H bölünsün 2. Bundan bu gedir, burada qalır 2. H da bərabərdir 4 kökdə 2.
Və biz də dedik ki, DK DY-yə bərabər olduğuna görə eyni zamanda DY də 4 kökdə 2 olur. 4 kökdə 2 var mı? Bəli, D variantı. Bu da bir də. Keçdik. ABCD kvadrat. Yəni bu kvadratı çəkək. ABCD kvadrat. Bizim olsun, yuxarı bu da olsun, aşağı. Belə. Deməli, bura olsun A. Bura olsun A. Bura olsun B. Bura olsun D. Bura da olsun C. Və biz də burada belə bir D-dən D-yə çəkirik ixtiyarı düz xətt D-yə. Və gəlin B-dən D diaqonalını elə çəkək. Diaqonalda çəkdik. Gəlin bunu fərqli rənglə eləyim. 2 qarışıqlıq olmasın. Yəni aha. Bu diaqonalda çəkdik. Əvə. Gəlin verilənləri qeyd edək, görək nə verilibdir. Buranı verib də 6-dır. Bura 6-dır. Bura x-dir. Bura y nöqtəsidir. Bura 15 dərəcədir. 15 dərəcədir. İndi, baxın, kvadratda dedik ki, diaqonal bucağı yarıya bölür. Bura 45-dir. Bu tərəfdə 45-dir. Onda bura nə 30 olmalıdır ki, ödəsin. 30 olmalıdır ki, ödəsin. Aha, indi 30. Burada 45-dir daha. Çünki diaqonal bucağı yarıya bölür. İndi biz bu hansı bucağa, hansı şu bucağa x-i tapmalıyıq da biz. X-i tapmaq üçün sinusoidal teoremini tətbiq edə bilərik mi? Baxın, bu üç bucağa, bu üç bucağa sinusoidal teoremini tətbiq edib x-i tapa bilərik. Necə olacaq? X böl sinus 30. X böl sinus 30 bərabərdir. Deməli, 6 böl sinus 45. 6 böl sinus 45. Aha. Bərabərdir. X bölünsün 2-də 1 bərabərdir. 6 bölünsün sinus 45-də nədir? Kökdə 2 böl 2. Kök altında 2 böl 2 x, altını 2-yə vuranda nə eləyir? 3. Demə bunu hər tərəfin 2-yə vuranda olacaq. Kök altında 2 x bərabərdir 6-ya. X bərabərdir 6 bölünsün kök altında 2. Bunu irrasiyondan azad edəndə olacaq. 6 kökdə 2 böl 2 bərabərdir, bərabərdir. 3 kök altında 2. 3 kökdə 2 var mı? 3 kökdə 2. Bəli, var. B variantı. Əssalam, bu da belə. Maraqlı misal idi. Keçdik. Hə, A litr 10% duz məhlulu ilə B litr 90% duz məhlulu qarışdırdı. Alınan yeni məhlulda duz 10% göstərici 40% olarsa A plus B cəminin ən kiçik qiymətini tapın. Aha. Deməli, A litr 10% duz məhlulu nə deməkdir? A litr A-nın 10% duzdur. A-nın 10%-in gəlinini tapaq. A A-nın 10% A vurulsun 10 bölünsün 100. Bu nəsə əzbər bilməsi, yenə də açıq şəkildə yazıram. Bərabər 0.1 A. Deməli, 0.1 A duzdursa, 0.9 maddə, yəni sudur ki, ödənsin. Mən demişdim, məhlul nədən ibarətdir? Maddədən, yəni duzdan və sudan. Duz ola bilər, şəkər toru ola bilər, yod ola bilər və s. və sudan. Qarışıq, yəni məhluldur. Deməli, A litrdir, A litrdir. Bunun 0.1-i dedi, nədir? 0.1 A duzdur, duz. Və
Onda 0.19'u da, 0.19A'sı su olmalıdır ki, bütöv məhlulu versin. Aha, indi deyirik, 1 litr 90% duz məhlulu. Yenə də eyni qaydına, B-nin 90% nə eləyəcək? 0.9B. Deməli, buradan gəlin, buradan da gəlin B-ni yazaq. Oldu B, B. 90% duzdur, yəni 0.9B duzdur, duz. 0.1 B-miz də onda olacaq su. Əla. İndi bizə deyir ki, məhlulu qarışdırdıq. Yəni A ilə B-ni qarışdırdıq da. Onda qarışdıran nə olacaq? A plus B-miz olacaq bizim məhlulumuz. Ayırırıq. 0.1'da bir də bir şey yazıb saxlayın. Məhluluda demişəm, yenə deyirəm. Məhlulu qarışdıranda məhlulla məhlul qarışır. Duzla duz qarışır, su ilə su qarışır. Bunu yazıb saxlayın. Onda olacaq deməli. 0.1A plus 0.9B və bu olacaq ümumi duz. Duz. Və 0.9A plus 0.1B. Əla, bu da oldu su. Bu da oldu su. Əla. İndi bizə nəyə soruşur? İndi bizə nəyə soruşur? Bizə deyir ki, A plus B cəminin duzun faiz göstərici 40%. Biz bunun apaqını indirdik. Maddə bölünsün, məhlul vuraq 100. Maddəmiz nədir? Dedik, duzdur da. Duza gəlin, gəlin deyək. 0.1 A plus 0.9 B maddə bölünsün, məhlul. A plus B vurulsun 100. Deyək ki, 40% da. 40%. Aha. Deməli, bu 0-dən bu 0-ın biri getdi. Yuxarını vuraq ona. Olacaq nə? A plus 9B bölək A plus B bərabərdir 4-ə. Buradan alınır. A plus 9B bərabərdir. Çarpaz vurub açanda 4A plus 4B. Oldu mu? Oldu. İndi 9B-ni keçirək. Olacaq 5B bərabərdir 4-ə 3-ə. Və bizdə natural ədədlərdən bilirik ki, belə olan halda B bərabərdir 3K, A bərabərdir 5K. İndi misalın şərtində bizə nəyə soruşurdu? Misalın şərtində bizə soruşurdu, A plus B cəminin ən kiçiyini tapın. A və B-də naturaldır. Ən kiçiyin dediyinə görə biz burada K-nın yerinə 1 qoyacaq. Yəni, K bərabərdir 1 halında. K burada bir mütənasiblə əmsalıdır da. Yəni, əmsal, yəni, K misillərdir. Yəni, A və B K-nın 1, 2, 3 misirlər qədər artır. K bərabərdir 1 olanda B bərabərdir olur 3, A bərabərdir olur 5 və A plus B bərabər olur 8-ə. Və salam, cavabımız da olur 8. Baxaq görək, 8 varmı? Bəli. Y variantı. Aha, bu da belə. Bu maraqlı misal idi. Keçdik. Qutuda 3 yaşıl 5 qırmızı kürə var. Təsadüfə götürülmüş 3 kürə. Təsadüfə götürülmüş 3 kürə. Gəlin qutudaydan təsadüfən 3 kürə götürək. Yəni, mümkün. Qutuda 3 yaşıl 5 qırmızı kürə var. Bir dəfə təsadüfə götürülmüş 3 kürənin ən azı 2-sinin yaşlı olması ehtimalı tapın. Deməli, əvvəldən bir də oxuyordum ki, tam aydın olsun. Deməli, qutuda 3 yaşıl 5 qırmızı kürə var. Ümumi qutuda 8 kürə var, deyir, təsadüfi 3 kürəsini götürdük, götürmüşsün. Deməli, onda nə olacaq? Mümkün hallarımız olacaq. Deməli, kombinizonu hesab edir, təbii ki, 8 dənədən 3-ün götürmüşük. Aha, bizə nə deyir? 3 kürənin ən azı 2-sinin, ən azı 2-sinin deyirsə, 2-si də ola bilər. Yəni, 3 dənə də ola bilməz. Çünki ən az deyil, ikisi olsun. Ona görə də nə eləyəcəyik? Yəni, belə deyək də, təsadüfə 3 kürə götürür, ən azı ikisinin yaşlı olması ehtimalını tapın. Yəni, ən azı ikisinin yaşlı olması deyirsə, bir dənəsi yaşlı olmaz, ən azı ikisi yaşlı olsun. Aha, deməli, 3 kürən ən azı ikisinin yaşlı olması, ən azı ikisi deyirsə, 3 dənəsi yaşlı olabilir, amma bir dənəsi yaşlı olabilməz. Çünki ən azı 2 dənə deyil, 2 və 2-dən çox, belə deyək. Böyük bərabər. Ona görə əlverişli hallar bərabərdir. Kombinizon
Deməli, 3 kürən ən azı 2-si, 3-dən 2-si. 3-dən 2-si. Bir də 5 dənə də qırmızı kürə var. Vurulsun 5-dən 1. 5-dən 1. 3 dənə yaşıl var. 3-dən 2-sini götürdü. Çünki ən azı 2-dir. Və 3 kürə götürmüşük. Ona görə qırmızını da 1-in götürürük. Pilos, kombinizon. Deməli, 3 ya, ən azı 2 deyirsə 3 də ola bilər. Yəni 3-ü də yaşıl ola bilər. Ona görə kombinizon 3 yaşıldan 3-ünü götürürük. Qırmızıya heç nə qalmadığına görə. Ona görə kombinizon 5-dən 0. Bərabərdir. İndi gəlin bunu hesablayaq. Bərabərdir, bərabərdir. Kombinizon 3-dən 2. Elə 3-dən 2, 3-dür da. 3 vurulsun. 5-dən 1, 5-dir. Üstə qədər. 3-dən 3, 1-dir. 5-dən də 0, 1-dir. 1 vurulsun, 1. Bu da bərabərdir 16. Deməli, indi gəlin kombinizon 8-dən 3-ü hesablayaq. Bərabərdir. Deməli, 8 vur, 7 vur, 6, 1 vur, 2 vur, 3, bu 6 gedir, bərabərdir 56. Və bizdə ehtimal nəyə bərabər idi? Ehtimal bərabərdir, əlverişli hallar, yəni 16, belə mümkün hallar 56. Bu 8-i ixtisar edəndə 2, 7, 7 də 2. Bərabərdir 7-də 2 və yaxud da 2 böl 7 eyni şeydir. Deməli D variantı. Əssalam, 13-də də D variantı. Sonra keçdik. A böl B bərabər C böl 4 olarsa, 4AB üstə gəl C kvadratı bölünsün CD plus 4B kvadratı. Necə yaza bilərik? Necə yaza bilərik? Deməli, belə yaza bilərik də. A bölünsün B bərabərdir 4. Buradan alınır. A bərabərdir 4B. Eyni zamanda C bölünsün D bərabərdir 4. Buradan alınır. C bərabərdir 4D-yə. Gətirək qoyaq yenə. 4AB. A-nın yerinə 4B qoyanda olacaq 16 B kvadratı plus C kvadratı, C 4D-dirsə kvadrat 16 D kvadratı olacaq da. 16 D kvadratı bölünsün CD. C-nin yerinə 4D qoyacaq, yenə olacaq 4D kvadratı. Üstə gəlinsin 4B kvadratı. 4B kvadratı olduğu kimi qalır. B kvadratı. Bərabərdir, bərabərdir. Yuxarıdan 16-nı çıxardacaq, qalacaq B kvadratı. Minus D kvadratı. Aşağıdan da 4-ü çıxardacaq, qalacaq D kvadratı plus B kvadratı. Bundan da bu qədər. 16-nı da 4-ə böləndə nə düşür? 4. Vəssalam 4. C variantı. Bu da belə. Keçdi. Limit x 0-a yaxınlaşanda 1 minus kosinus 8 bölünsün x kvadratını hesablayın. Limit x 0-a yaxınlaşır. Yerinə qoyanda görürük ki, 0 bölü 0 alır. Ona görə də bura L'Hopital qaydasını tətbiq edə bilərik. Yəni, limit x 0-a yaxınlaşanda törəməsini tapıraq. 1 minus kosinus 2-nin törəməsi. 1-in törəməsi 0. Kosinusun törəməsi mənfi sinus. Mənfi mənfi edər olur müsbət. Yəni, sinus 2 bölünsün. X kvadratının törəməsi olur 2x. Yenə də sinus 0 dərəcə. Sinus 0-dan nəyi verir? Sinus 0-da nəyi verir? 0 verir. 0 bölü 0. Yenə də qeyri-mü, yəni 0 bölü 0 olduğuna görə bir dəfə də tətbiq edə bilərik L'Hopitalı. Bərabərdir. Yenə törəməsini tapır. Sinusun törəməsi kosinus 8. 2x-in törəməsi də 2. Bərabərdir. Və əslanan, məxrəcə qeyri-mü, yəni yoxdur. Yenə qoyur, hesablayaq. Kosinus 0 bölü 2. Kosinus 0-da 1-i verir. 1 bölünsün 2. 2 də 1 və yaxud da 1 bölünsün 2. Y variantı. Əslanan, bu da belə. Keçdi. 2 dövrdə, 2 tam dövrdə 7 bölü, 2-si 1 tam dövrdə 6. X-i tapın. Tənasibdir da, gəlin açıq. Deməli, 2 tam dövrdə 7. Gəlin belə yazıq bunu. 2 tam dövrdə 7, 2 tam 9-da 7. Bərabərdir. 2 dəvə 9-un 18, 18-si 7, 25. 9-da 25. 9'da 25. Aha. İndi sonra 1 tam 4'da 6. 1 tam 9'da 6.
bərabərdir 9'da 15. Aha. 9'da 15. Sonra 0 tam dövrdə 6. 9'da 6 edir də bu deyil. 9'da 6. Bu da bərabərdir. İxtisar gedir 3'ə. 3'də 2. 3'də 2. Gəlin, indi qoyaq yerinə hesab edək. Deməli, 2 tam, elə bir belə vurub açasıyıq da bunu. 1 tam dövrdə 6 nə idi? 1 tam 9'da 15 ikiz bərabərdir. 9'da 25 vurulsun. Deməli, 1 tam, 2 tam, 0 tam. Vurulsun 3'de 2. 9'da 25 vurulsun 3'de 2. 3'de 2. Aha. Bu hər tərəfin nəyə vura bilərik? Hər tərəfin 27'ye vursa olacaq 45 ikiz bərabərdir. 2 dəfə 5-in 10 sıfır yazıq. Bir yadda 2 çəpişində, bir yadda 5, 50. Buradan da ikiz bərabərdir. X bərabərdir. Deməli, 50 bölü 45. 50 bölünsün 45. Bu da ixtisar gedir nəyə? 5-ə. 10 bölü 9. Bərabərdir, bərabərdir. 10 bölünsün 9 və yaxud da 10 bölü 9 Y variantı. Keçdik. Ədədlər sırası neçə modadır? Moda nə idi? Ən çox təkrarlanan ədəd. Ən çox təkrarlananlar hansılardır? Gəlin baxaq. Deməli, ən çox təkrarlanan 15 var. 15 var. Sonra 6, 6 var. Sonra deməli, 11, 11 var. Deməli, 3 dənə təkrarlanan eyni sədədə də olur. Ona görə bu da deyirik, nədir? 3 modalıdır. Sonra, alfa B-yə paralel isə x-i tapın. Bu, bir qaydadır. Alfa B-yə paralel desə, buradan x nəyə bərabərdir? X bərabərdir 25 plus 30. Əstalan, bərabərdir 55-ə. C variantı. Şəkildə ABS-də düzbucaqlısı SF AS-dir. Gəlin bu şəkildə çəkim. Aha, deməli, şəkilimiz olur bu. Deyir, ABCD düzbucaqlısında CF, ACD bucağının tənbələnidir. FB, AB-yə nisbəti 1-in 3-ədir. FB, yəni bura K-dır. AB də 3K-dır. Deməli, bura 2K-dır. AB 3K olsun. Gəlin, mən biraz səri qəri yazaq. Aha. Deməli, bura olsun K, bura olsun 2K. Aha, onda bizdən nə verib başqa? AD 6-dır. Hani AD? Bura 6-dır. Bura 6-dırsa, bura da 6-dır. Aydın məsələdir. Və burada bir dənə düz bucaqlı üç bucaq var. Baxın, bu düz bucaqlı üç bucaq var. Bu düz bucaqlı üç bucağa gəlin Pifaqor teoremi tətbiq edib CF-i tapaq. CF nəyə bərabər olacaq? Deməli, kök altında 36 plus K kvadratı. Kök altında 36 plus K kvadratı. Aha. İndi bizdə deməli CF deməli CF nə idi? Tənbələn. CF tənbələni tapdıq. CF tənbələni tapdıq. Deməli, FB K-dır, AF 2K-dırsa, deməli, CB 6-dırsa, onda AC 12 olacaq. Çünki tənbələnin xassəsi var. Və biz indi burada CF-i tapa bilərik, daha düzdürmü? CF 36 plus x kvadratı. Gəlin, CF-in kvadratını tənbələnin düsturuna görə tapaq. Deməli, CF-in kvadratı bərabərdir 72 minus 2 K kvadratı. X yox, K. K kvadratı. Deməli, bu da bərabərdir. Nəyə? CF-in kvadratında kvadrat hissəsində kök gedəcək. Qalacaq 36 plus K kvadratı bərabərdir 72 minus 2 K kvadratı. Buradan da
Deməli 3k kvadratı bərabərdir 6, 3k kvadratı bərabərdir 12. Gətirib k-nın yerinə 10k kvadratı yerinə 12 qoyub CF diagonalını tapaq. Deməli kök altında 36 plus 12 bərabərdir kök altında 48. Bu da nəyə bərabərdir? Deməli bərabərdir 4. 16 bölü 3 4 kökdə 3. Bu da bərabərdir CF-ə. Deməli CF də olur 4 kökdə 3. B variantı. Keçdi. Kəsişən iki düz xəttin əmələ gətirdiyi bucaqların ikisinin fərqi. İki dənə düz xətt kəsişdirək də. Biri olsun bu, biri olsun bu. Biri olsun alfa, biri olsun beta. Əmələ bucaqların fərqi 36-dır. Alfa minus beta bərabərdir 36. Cəmi nədir? 180. Alfa plus beta bərabərdir 180-də. Deməli, bunları topluyuruq tərəf-tərəfə. Betaları qədər olur. 2 alfa bərabərdir 6, 11, 216. Alfa da bərabərdir 108-ə. Bizə nəyə soruşur? Böyük bucaq. İlə böyük bucaq 108 olacaq. Y variantı. Əslən, bu da belə. Keçdi. ABCD düz bucaqlı DFZ bərabər tərəfli 3 bucaq YF2-dir. YF, Y buradır da. Y düşmür, YF buradır. DC 6. DC 6-dırsa bərabər tərəfli. Bu da 6-dır. Bu da 6-dır. Burada 6-dır. SABCD-ni tapın. Aha, DC 6-dırsa onda AB-dir. BC də 6-dır. Bu da 6-dır. Burada 6-dır. YF 2-dir. Gəlin F-dən. Bir dənə perpendikulyar çəkək. F-dən DC-yə bir dənə perpendikulyar indirək. Bir dənə perpendikulyar indirək. Aha. Demək, bura olur 90 dərəcə. Və 6-dır. Həm bərabər tərəfli olduğuna görə median, hündürlük həm tənbüləndə, həm median. Aşağı 6 idi da DC. Ona görə 3-3 bölür. 3-3. Və FC-ni biz Pifagora görə tapa bilərik. Da. Bura tətbiq edə bilərik. Yəni, bura bir K nöqtəsi desəm. FKC düz bucaqlı üstündə Pifagor teoremi tətbiq edib FC-ni tapaq. Yəni, FC hipotenuzunu tapaq. Daha doğrusu FC yox. KC də var, FC də var. FK-nı tapaq. Gəl, F-dən də bir dənə paralel çəkək BC-yə. Bu da olur perpendikulyar, təbii ki. Yəni, ona görə aha, belə. Deməli, biz KC-ni tapsaq elə F, B, də bu, B var, B-miz var. Bura bir Y deyək, Y nöqtəsi, Y də var. F nöqtəsi deyək, yaxşı. F. Deməli, biz KC-ni tapsaq elə KC-ni tapsaq elə OF-i tapmış oluruq. Deməli, indi gəlin tapaq. KC-miz yox, KC-miz var. KC üstünə bura düşdü. Bu aydın məsələdir. Bizdən. Biz FK-nı tapmalıyıq ki, OC-ni də tapaq. FK-nı da, baxın. Bir də deyirəm, F-dən həm BC-yə, həm də DC-yə perpendikulyar çəkdik. Oldu mu? F-10-u zaten var, 3-dür. Çünki KC 3-dür da median olaraq böldü. 6 idi DC, 3-3 böldü. Və bizdən FK-nı tapmalıyıq ki, OC-ni tapaq. Və YF-2-dirsə burada da 2-dir. BO-2-dir. Çünki yenə deyirəm, ora məsafə çəkmişik. YF2-dirsə, BO2-dir. Bu, aydın məsələdir. Və burada biz FK-nı da tapmalıyıq ki, OC-nı da tapaq. FK nəyə bərabərdir? Bərabərdir. Kök altında 36 minus 9. Bu nəyə bərabərdir? 27-yə. Bu da bərabərdir 3 kökdə 3-ə. 3 kökdə 3. Deməli, FK 3 kökdə 3-sə, OC də olur 3 kök altında 3. Və bizdən DC var, M var, uzun var. Düz bucaqlıdırsa və sənəm. Deməli, S bərabərdir 6 vurulsun. BC nədir? Deməli, 2 plus 3 kökdə 3. 2
plus 3 kök altında 3. Bu da bərabərdir 12 üstə gələk 18 kök altında 3. Və salam C variantı. Bu da belə. Keçdik. 22. Perimetrlər eyni olan qabarıq çox bucaqlı. Bu yadınızda saxlayın. Perimetrlər eyni olan qabarıq çox bucaqlı. Burada düzgün altı bucaqlı olacaq. Çünki düzgün altı bucaqlı müxtəlif bərabər tərəfli üç bucaqlardan ibarətdir. Müxtəlif üç bucaqlardan ibarətdir. Belə deyək. Ona görə yəni perimetrlər bərabər eyni olan qabarıq çox bucaqlıdan ən böyük sahə olan düzgün altı bucaqlı olacaq. B variantı. Keçdik. Tərəfləri CD 13 BC paralel verilmişdir. Paralelogramı gəlin seçək daha. Bura olsun belə. Bu olsun belə. Bu olsun belə. Bu da olsun belə. Tərəfləri CD 13 A B C D CD 13 bura 13 BC 5 CD 13 gəlin bir işarə eləməyə də çünki uyğunsuzluq olur axı gəlin bir işarə eləyək A B C D CD 13 bura oldu 13 BC oldu 5. Burada bir təşrihdir. Burada niyə ayrı düşübdür bu? Təşrihdir bu. BC 5, CD 13, ABC paralelogramda BD AD-yə perpendikulyardır. BD AD-yə perpendikulyardır. Yəni belə də diaqonal diaqonalı bir də çəkəsi olsaq. AD-yə perpendikulyardır. Onda bura olur 90 dərəcə. Bura olur 90 dərəcə. Əla. Bura olur 90 dərəcə. Aha, bura 90 dərəcədir. Bura 90-dır. Baxın, iki paralel AB-dir. Tutaq ki, bu AD olsun. Bu da BC olsun. Oldu mu? Burada bir dənə belə çəksək. Bura 90'dır da işləkirəcəm. Bunu göstərmək istəyirəm. Bura 90'dırsa 90'dır. Onda çarpaz olunca burada 90 olsun. Yəni bura 90'dırsa burada 90'dır. Bunu göstərmək istəyirəm. Ona görə indi gəlin bunu silək. Bizə daha lazımdır. 90, 90. İndi bizə nə edir? CD 13'dür. Bura 13'dürsə bu da 13'dür. Bura 5'dirsə bura da 5'dir. İndi bizdən. 13, 5, 90 dərəcəsi, onda DB-yə qalır 12. DB-yə qalır 12. DB-yə 12 qalır. Gəlin, deməli, BC, bizdə nəsə, AC diaqonalını tapın. AC, gəl AC diaqonalını çəkək. AC diaqonalını çəkək. Bu olsun AC diaqonalı. Və biz də bilirik ki, diaqonal yarı bölür. Yəni diaqonallar yarıya bölünür. Paralelogramın diaqonalları yarıya bölünür. Onda bu tövb 13-dürsə onda bura da olur 6, bura da olur 6. Əla. Deməli 95 6. Deməli biz bura O nöqtəsi desək, AO-nu tapsaq, AO nəyə bərabər? Kök altında Pifaqora görə də 5-in kvadratı plus 6-nın kvadratı 25 plus 36 bərabərdir. Kök altında 61. AO kök altında 61-dirsə, onda OC də kök altında 61 olur. Bizə AC diaqonalını soruşduğuna görə AC də bərabərdir 2 kök altında 61-ə. Əssalam, Y variantı. Keçdik. X bərabərdir 2 üstə gəl kök altında 5 olduqda ifadəsinin qiymətini tapın. Gəlin, deməli, 2-ni keçirək sola kvadrata yüksəldək. Yəni, x minus 2-nin kvadratı bərabərdir. Kök altında 5-in kvadratı. Olacaq x kvadratı minus 4x plus 4 bərabərdir 5. Buradan 4-ü açsaq sağa olacaq x kvadratı minus 4x bərabərdir 1-ə. Elə x minus 4x-in yerinə də gətirib burada qoyuruq.
qiymətini yerinə olacaq deməli. X kvadratı minus 4x plus 3 bərabərdir, bərabər 1 plus 3, bu da bərabərdir 4-ə. D variantı. Əssalam, bu da belə. Keçdi. 2 zərb bilgi atılır. Hər iki zərbdə yuxarıya düşən xalın 3-dən kiçik olmasın. Hər iki zərbdə deyirsə, yuxarıya düşən xalın 3-dən kiçik olmasın. Ola, 3-dən kiçik nə ola bilər? Belə deyək, 1-1 ola bilər. Ondan sonra 1-2 ola bilər. Həmsinin 2-1 ola bilər. Sonra 2-2 ola bilər. 2-2 ola bilər. Aha. Başqa nəsə ola bilər, ola bilməz. Başqa nəsə olsa 3-dən böyük olur. Amma bizə 3-dən kiçikdir. Ümumiyyətlə, 2 zərb bir atılanda yadınızda saxlayın. Bunu mən demişəm. 1 zərb atılırsa, mümkün hallar. Bütün mümkün hallar 6-dır. 2 hal olursa, 2 zərb atılırsa, 6-ın kvadratı. 3 zərb atılırsa, 6-ın kub. Belə davam edir. Onca 2 zərb atılırsa, mümkün halların sayı 36-dır. Əlverişli halların sayı nə qədərdir? Deməli, əlverişli halların sayı 1, 2, 3, 4. 36-da 4. Bərabərdir, gedir 9-da 1. Vaxtı 1 böl 9. B variantı. İfadəsinin qiymətini sadələşin. Gəlin, buradan bərabər qoyaq, sadələşdirək. Deməli, x 2 ilə 3-ün arasındadırsa, kök altında gəlin, deməli, bu nədir? X minus 2-in kvadratıdır. Oldu mu? Plus kök altında, bu da x minus 3-ün kvadratıdır. Bərabərdir. Bundan çıxır modulda x minus 2, üstə görə modulda x minus 3. Bunun bayaqları geniş şəkildə izah elədim. Deməli, x nədir? X 2 ilə 3-dür. Təxminən 2.5-dir. 2.5-i burada qoyanda yerinə, burada qoyanda yerinə 2 çıx, 2.5 çıx 2. Olacaq müsbət. 2.5-dən 3 çıxanda olacaq mənfi. Ona görə tərsi çıxır modulda. Daha doğrusu, əksi çıxır modulda. Ona görə olacaq x minus 2 olduğu kimi çıxır müsbət olduğuna görə. Amma bu mənfidir. Bu mənfidir. Ona görə bunun elə bil ki, əksi çıxır. Üstə gəlinsin, 3 minus 2 çıxır. Bu da bərabərdir 1-ə. Burada ortada çıxaq deyim. Ona görə cavab olaraq səhv variant gedəcək. Çıxaq da mən üstə qərək yazmışam. Deməli, burada da çıxaqdır, burada da çıxaqdır. Çıxaq, deməli, mötərzədə əksi çıxır, yenə də dedim ki, olur 3 minus 2. Bu da bərabərdir. X minus 3 çıxılsın. X minus 2 bərabərdir, bərabərdir. Bir də deyirəm, deməli, x minus 2-in kvadratı üstə gəlsin, yox çıxılsın. Üstə çıxılsın. Kök altında x minus 3-in kvadratı. Deməli, modulda çıxdı x minus 2, çıxılsın modulda x minus 3. Deməli, x-in yerinə 2 ilə 3-ün arasına təxminən bir qiymət götürür. Məsələn, 2.5 götürüb yerinə qoyuruq. 2.5 yerinə qoyanda 2.5 çıxılsın, 2 müsbət edəcək. Ona görə olduğu kimi çıxacaq. Çıxılsın. 2.5 yerinə qoyanda mənfi olacaq. Ona görə 3 minus 2, yəni əksi çıxacaq. X minus 2 çıxılsın, 3 minus 2 və x minus 2 çıxaq 3. Çıxaq 3 üstə gəl 2. Bu da bərabərdir. Deməli, mənfi 5. Mənfi 5 yoxdur. Ola bilər ki, çapda səhv gedibdir. O, yəqin ki, burada x plus 2-dir. X plusdur. Misalın özündə burada, baxın, burada x plus olanda cavabımız alınır. Cavabımız alınır. Burada x plus olanda olur. Burada plus olanda olur. Demə, burada plus olanda, burada da plus olur. Burada da plus olur. Burada da plus olur. Burada da plus olur. Və 2-dən 3-ün çıxanda olur mənfi 1-i. Mənfi 1. Aha, mənfi 1. C variantı. Belə. Mən o misala baxdım indi. Yox, heç bir səhv yoxdur. Misalda heç bir səhv yoxdur. Deməli. Deməli. Baxın, diqqətlə.
Diğer de dediğim gibi x minus 2 çonda 5 koyunca müsbət çıxır olduğu için x minus 2 çıxılsın. X minus 3 moduldan tersi çıxır. Çıxıq. 3 minus 2 bərabərdir, bərabərdir. Deməli, x minus 2 çıxılsın 3 plus x. Bu da bərabərdir 2x minus 5. Sadəcə cavabda c qeyd olunubdu. Mən ona baxırdım ki, niyə görə cavabda c qeyd olunubdu. Yəni ona baxırdım. Cavabda çapda yəqin ki, səhv gedibdi. 2x minus 5 A variantı. Əssalam. Belə. Cevherden belə bir olur da anlaşılmazlıqlar. Çevrənin uzunluğuna nisbət 2 üstü ol. Dairənin sahənsinin nisbətini tapın. Çevrənin uzunluğu nədir? L bərabərdir. Baxın, 2 pi r. Sahə nədir? S bərabərdir. Pi r-in kvadratı bərabərdir. Diqqətlə bura baxın. R-in yerinə L bölək 2 pi yazanda olur L kvadratı bölünsün 2 pi-nin kvadratı. Və biz görürük ki, S L-in kvadratı ilə düz mütənasibdir. Ona görə S1 bölünsün S2 bərabərdir. L1 bölünsün L2-nin kvadratı. Bərabərdir. Uzunluqların nisbəti 2-nin 3-ə isə sahələrin nisbəti deməli 2 bölünsün 3-dü kvadratı bərabərdir 4 bölünsün 9-a. Vəssalam. D variantı 4 böl 9. Keçdik. Tənliyin nə deyir? Tənliyin kökləri cəmi 2 olarsa B-ni tapın. Tənliyin kökləri cəmi deyir 2-dir. Gəlin bunu əvvəlcə 2-yə bölü hər tərəfin A bərabərdir bir halına gətirək. X kvadratı çıxılsın. B bölünsün 2. B bölünsün 2. X kvadratı B bölünsün 2. X çıxılsın. 1 bölünsün 2. Bərabər 0. Kökləri cəmi 2-dir. X1 plus X2 bərabərdir 2-dir. Yəni, kökləri cəmi nədir? Əks işarə. B bölünsün 2. Bərabərdir 2. B də bərabərdir 4-də. A variantı. Əssalam, bu da belə. Keçdik. O mərkəzli çevrənin uzunluğu 4 pi-dir. 90 dərəcəli bucaqın sektorun sahəsini tapın. 90 dərəcəli bucaqın sektorun sahəsini tapın. Tapın deyib tapaq da. Nətər idi? S bərabərdir. Pi r kvadratı alfa bölünsün 360. Yəni pi r kvadratı. Uzunluğu 4 pi-dirsə l bərabərdir 4 pi. Uzunluq nəyə bərabərdir? 2 pi r-ə. Buradan pi-lər gedir. 2-lər gedir, 2 ilə 4 gedir, qalır r bərabərdir 2. Deməli, pi r kvadratı, 2-nin kvadratı 4, alfa 90, bölünsün 360. 360. 0-lar gedir, 36, 4 gedir, burada qalır nə? Deməli, 4, 4 ilə 4 gedir, bərabərdir pi-yə. Vəssalam, C variantı. Keçdi. Tənliyin kökləri cəmini tapın. Ümumiyyətlə, x1 plus a bərabərdir bir halında. Yəni, x kvadratının əmsalı 1-dirsə, x1 plus x2 bərabərdir. Əks işarə ilə götürülmüş ikinci həddə, yəni mənfi b-yə. X1 bürüsün x2 də bərabərdir sərbəst hədə q-yə. Burada görürsünüz ki, yəni x kvadratı çıxılsın p-x, üstə gəlir b-x, üstə gəlir b-x, üstə gəlir q. Bu formada, bərabər, bu formada olanda, baxın, bu ödüyür. Burada görürsünüz, x-in əmsalı yoxdur. X kvadratı minus 4-dür. Yəni, dediyim odur ki, x kvadratı minus 4-dür. Viyyətə görə, x1 plus x2 bərabərdir 0-a. X1 vurulsun, x2 də bərabərdir mənfi 4-də. Viyyəti bilmirsinizsə, bilməsəniz belə, x kvadratı çıxılsın 4-dü. Yaza bilərsiniz, x kvadratı minus 4 bərabərdir 0, tənli kimi. X kvadratı bərabərdir 4. X bərabərdir plus minus 2. Bunların da kökləri cəmi verir 0 və s. Yəni, hər halda hər bir yolunun cavabı olur 0. A variantı. Və s. Bu da belə. Bugünkü video həllimiz bu qədər. İnşallah növbəti video həllərdə görüşərik. Sağ olun.